Cəlləbad rayon polis şöbəsinin əməkdaşlarının rayonun Göytəpə şəhər ərazisində keçirdikləri əməliyyat tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən mütəşəkkil dəstə üzvləri saxlanılaraq polis şöbəsinə gətirilib. Araşdırma zamanı Bakı şəhər sakinləri Şükürov Adil Ağaverdi oğlu və Quliyev Qabil Mehdi oğluna məxsus avtomobilə baxış keçirilərkən ayaqaltı hissəsində bir ədəd torbada ayrı-ayrı bağlamalarda 7 kilogram çəkidə kustar üsulla hazırlanmış narkotik vasitə olan heroin, 2 kilogram çəkidə xaşxaş bitkisindən kustar üsulla hazırlanmış narkotik vasitə olan tiryək, ümumi çəkisi 4 kilogram olan kustar üsulla hazırlanmış eyni tərkibli psixotrop maddə metamfetamin aşkar edilərək götürülüb. Əməliyyat tədbirlərində davam olaraq, əvvəllər məhkum edilmiş Salyan rayon sakini Bağırov Rəşad Ramizoğlu şübhəli şəxs qismində saxlanılıb. Araşdırma zamanı onun köhnə ələt Astara magistralının 94-cü kilometrliyində köhnə tikilidə saxladığı ümumi çəkisi 11 kilogram 630 gram olan kustar üsulla hazırlanmış narkotik vasitə olan heroin aşkar edilərək götürülüb. Salyan şəhər sakini Bağırov Rəşad Ramizoğlu qanunsuz olaraq külli miqdara narkotik vasitənin satışı məqsədi ilə istintaqa məlum olmayan tarixdə və mənbədə küstar üsulla hazırlanmış 11.630 gram çəkidə narkotik vasitə olan heroini və 7.055 gram çəkidə psixotrop maddə olan metamfetamini Cəlləbad rayonu Göytəpə şəhər ərazisindən keçən 94-cü kilometrliyində yerləşən istifadəçi tikiliyə yerləşdirilmiş və 21 mart 2020-ci il tarixdə Cəlləbad rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməkdaşlıq tədbirləri nəticəsində Bağırov Rəşad Ramizoğlu həmin narkotik vasitələri götürülərkən saxlanılaraq rayon polis şöbəsinə gətirilmiş və o, həmin narkotik vasitələri Cəlləbadın polis şöbəsi əməkdaşlarına təqdim etmişdir. Eyni zamanda 1 kilogram təmiz çəkisi olan çətənə bitkisindən kustar üsulla hazırlanmış narkotik vasitə olan qurudulmuş marixuana aşkarlanaraq götürülüb. Faktla bağlı araşdırma aparılır.